Hazırda informasiya texnologiyaları sahəsi bir çoxlarının maraq dairəsinə çevrilib. Belə şəxslərdən biri də Əngəlsizin bugünkü qəhrəmanı olan gənc Sənan Mirzəzadədir. Doğulandan eşitmə və nitq əlilliyi olması onun həyatına əngəl törətmir. Qazandığı nailiyyətlərə baxanda, Sənanın artıq gənc yaşlarından uğur qazandığını görmək olur. Bu dəfə əngəlsiz dostumuzun uğur hekayəsini, bu çətin yolda onunla birlikdə addımlayan anası Günay Mirzəyevanın dilindən eşidəcəyik. İlk dəfə Sənanın eşitmə və nitq məhdudiyyətinin olduğunu biləndə çox sarsıldıq. Eyni zamanda toparlanmağa çalışdıq və nə edə biləcəyimiz haqqında düşündük. Biz həmin vaxt bölgədə yaşayırdıq və burada şərait əlverişli olmadığı üçün Bakıya köçməyə qərar aldıq. Yalnız belə Sənan təhsil ala bilərdi və inkişaf edə bilərdi və biz Bakıya köçdük. Bu, burada bağçaya qəbul oldu və bağçanı tamamladıqdan sonra Xəzər rayon Şüvəlan qəsəbəsində 2 saylı sağlamlıq imkanları məhdud olan uşaqlar üçün məktəbdə təhsil almağa başladı. Sənanın bütün uğurlarında böyük pay sahibi olan anası elə onun istedadını da ilk görənlərdən biri olub. Oğlunun bacarığından danışan Günay xanım Sənanın bu istedadı ilə bağlı maraqlı hekayəni bizimlə də bölüşdü. O məndən bir dəfə A4 vərəqləri istədi xeyli sayda və o dedi ki, mən baxacağım YouTube-a və origami ilə müxtəlif modellər hazırlayacağım və bu dron modelləridir, tank modelləridir. Belə-belə və digər bu kimi şeylərdən mən başa düşdüm ki, bu texnologiya Sənanın çox marağı var və düşünməyə başladım ki, necə eləyə bilərik ki, Sənan bu sahədə yəni ki, özünü tapa bilsin. Hazırda bu sahədə təhsilini davam etdirən Sənan bugünə qədər yerli və beynəlxalq yarışlarda çıxış edib. Belə ki, o ən son olaraq NASA-nın təşkil etdiyi yarışda iştirak edib. Dünyanın 4 ən böyük robot texnika yarışından biri olan First Robotics Competition-da Azərbaycanı təmsil edən MAKIK 90-30 komandası da yer alıb. Sənan bu yarışa qatıldı, 8 ay təhsil aldı və 8 ay təhsilin sonunda bu yarışda iştirak elədi. Bu komanda 24 nəfərdən ibarət idi və yeganə əlilliyi olan uşaq Sənan idi. Bu yarışda iştirak üçün Sənana Huma Quşu Fondu, İanəçilər və İnnovasiyalar və Rəqəmsal İnkişaf Agentliyi dəstək oldular. Bütün bu çətinliklərə baxmayaraq Sənanın uğurlarına sevinən Günay xanım oğluna hər zaman inandığını da dedi. Mən bir ana kimi bundan əmin olduğum üçün, yəni nələrsə eləməyə çalışmışam. Yəni, mən inanırdım Sənanın potensialına da inanırdım, onun bacaracağına da inanırdım. Yəni, hər şeyə də buna rəğmən eləmişik, o uğurları da buna inanaraq yəni, qazanmışıq. Sənanın uğur hekayəsi öz xəyallarının arxasınca gedən hər bir gənc üçün nümunədir.